Axşam Seyid Qarabağ İrəli Sarası Mütbat Konferansı Dədəci kanalımızın baş məhsiz Sangı Basıq oyuna bağlıq ki, rəmin prezis sorusunuzu təqdimdə sual edir edirəz. Əsas olduğu düzmadır bugün. Düz başa düşün, bölmək istəməyik, biz bura bir xalçın gəlmişik, biz xalçın yox, əsas olduğu düzmadır. Bu cür komandalara qarşı uduzmama var da dedim orada Neftçiyə Qarabağ qarşı öz-özlüyündə bir motivasiya stimul verir o birisi oyunlar üçün. Bu demək deyil ki, biz o birisi olaraq hansı olacaq. Öz-özlüyündə həftərçiyi 10 gün ərzində hazırlaşmaq üçün yaxşı bir stimul. Bu oyuna hazır, necə hazırlaşdı, onu deyim sizə. Bugün önəmli idi ki, bizim individual olaraq oyunçularımız ayrı-ayrılıqda bir-bir rəqibin individual olaraq oyunçularına qarşı özlərini necə görsədəcəklər. Birinci hissə məncə superindir. Bütün cəhətlərdə məncə rəqib üstələdi. Rəqibin də haqqını vermək lazımdır ki, rəqibin də momentləri var idi. İkinci hissə biraz özümüz istəmədən də bunu da açıq deyə rəqibin təzyiqindən sonra oturmalı olduq və əks hücumlarda fikirləşdi ki, yaxalaya bilərik, burada da bir-iki dənə momentimiz var idi ki, istifadə edəmədik. Bu günləri heç üzülmürük, məncə yaxşı nəticədir biz üçün, yenə də deyirəm, hər məqlubiyyətdən sonra biraz özümüz necə komandanı həftə sonu gələn oyuna hazırlaşdırmağımız barəsində yəni, həddindən artıq çox fikirləşməli oluruq, amma bu cür oyunlar öz-özlüyündə bizim özümüz üçün də məşqçilər üçün də bir rahatlıq verir. Uşaqlar çəkdiyi əziyyətə görə sağ olsunlar. Görəcək işimiz qabaqdadır, çoxdur. İnşallah ki, inanıram ki, biz ən yaxşılarından yox, ən yaxşısı olacaq. Samet Bey, bu sualı sizin cavab verməyinizə o qədər yanaşdırmazdır, amma ictimaiyyətin fikri belədir ki... Soruşmuyorum. Soruşmuyorum? Yox. Soruşmadan cavab verə bilərsiniz. Var mı sizdə bax şey olan? Qətiyyən bizlik deyil, ictimai fikir. Kimdir ictimaiyyətdə soruşur? Hər adam soruşur. Cavabı yoxdur. Yoxdur. Mən özüm siz yaraşdırıram. Siz mənə yaraşdırırsınızsa soruşun. Təşəkkür edirəm.